Onu yazmazsın. Bir kadın birini sen yazacaksın. He, ondan yazacağım ben. Da, o üç sırada da ne şu, her ay okuluma getirirsen. Daha önce buna bir bahane aktardım, tufanımı söyleyeceğim. Üç sırada. Ben de ben size göstereceğim anında. Bak bu, həmişə hörmət eləmişəm da mən sizə, heç bir vaxt boyun qaçırtmamışam. İndi mən tutalım ki, mənim verə bilmədim, ondan nömət alacaq. Yəni, imkan eləyəm mənim. Allah bu dəqiqə, bəlkə də cavabını gözləyirəm, bəlkə də əməliyyata göndərdim. Mən nə qarim, nə təyirəm. Yəni, mən elə məcburdum, mən hər ay verəm o pulu sizə. Bax, bu bir söhbət burada olmadı da, səndən bir manata istəyirəm. Çünki məlum gedib orada teatr açmamam. Yox məlum. Teatr açma başım elə teatr açaram bir anda. Yox məlum. Qaldı da ki mətanət məlum. Heç nə qardı söhbət danışmalı lazım. Bilirsiniz məlum. Danışmalı lazım. Belə baxanda məlum. Valla bir yana baxanda bu rüşvət də salir. Da indi direkt olur məlum. Rüşvət salir. Qulağa salir mi? Çıx buradan. Çıx buradan.